Bəli, xanım. İndi mən sizə izah eləyərəm. Bizim deməli şəhərdə binamız harda yerləşir, ünvanları deyim. Deməli, Mirəli Qaşqay, Mövsüm Sənani və Ceyhun Hacıbəyli küçələrinin kəsişməsində bir binamız yerləşir. 12 aya təhvil veriləcək. O birisi binamız yerləşir, Təbriz İndi küçəsi. Sənə səsli mesaj göndərəcəm. Xahiş edirəm, təkliyə qulaq as. 24 aya təhvil verilir. Nəriman Nərimanov rayonu, Mövsüm Sənani küçəsi 13/15-də yerləşən binamızda 24 aya təhvil verilir. Şərtlərimizdə belədir. Deməli, ilkin ödəniş 30%, yerdə qalan məbləğ isə 30 aya faizsiz kreditlə verilir. Mən sizə telefon nömrələrini də deyim, onu da yazın. Mən ailəmə zülmüm verdim. 5-10 manat artıq pul qazananda bilmədim ki, hansı qiymətli şeylərimi itirəcəm. Qızım üçün bağcalı çalınmadı. Tək günahkarım mənəm. Bariz neçə illərdir didərgin kimi yaşayır. Dilarədəki işte ben onu bu dünyada cehennem odunda yandırdım. Keşke Rusya gitmeyeydim. Öyle deme Dilara. Ben sana kurban olum. Ben sözümün üstünde durabilmedim. O benim kanıma da susadı. Aile adlı kalamı dağıttı. Özü de tek başına. Bağışla beni Dilara, bağışla. Olar. Buyur. Bu nə söhbətdir Yusif, göndərin sən mənə. Kamil bunu kimə deyir? Xəstəxanadan gəlirəm də. Mənə dedi. Özü xahiş elədi ki, səsini yazım. Düzdür, tapşırmışdı ki, hələliyə çıxma göndərməyim, amma nə bilim. Dözmədim. Göndərdim sənə. Deyirəm, yaranın üstünə duz səpmək işimi çıxmasın. Elə bir vəsiyyət eləyirdi. Ağlı da üstündə də öldüm. Əlindən tutmuşdum. Bilmirəm gözünə sən görünürdü, ya qara basırdı. Gəh səndən üzr istəyirdi, gəh qırıq-qırıq nəsə deyirdi. Mən də heç nə başa düşə bilmədim. Axırda da yuxu apardı, yatdım. Mən də qorxdum. Allah irağı eləsin, elə bildim keçindi. Həkimi çağırdım, dedilər, yuxu dərmanı vurublar. Canı ağrıyır axı. Göndərdim də.
Həkimlər nə deyir? Əvvəl sözündən soruşdum. Deyir, halım o qədər də yaxşı deyil. Amma uşaqlara heç nə deməyiz. Anası ilə də. Amma vəziyyəti çox pis deyir. Kim bıçaqlayıb? Necə olub? Heç kim heç nə bilmir. Küçünlə danışır. Kim var idi yanında? Mən orada olanda 3 nəfər idilər. Minayə, Afaq, bir də Fariz. Bilsəm ki, gecə yanında heç kim yoxdur. Gedərdim. Fikrini dəyişməzsən. Əgər fikrini də qətsənsə, mən həkimlə danışa bilərəm. Zəngimi gözlə.